ən yaxşı təqdimat müsabiqəsinin qaliblərinin mükafatlandırılması mərasimində hər birinizi salamlayırıq. Xoş gəlmisiniz deyirik. Və hörmətini bildirir. Hesab edirəm ki, Azərbaycanda Heydər Əliyevin doğum günü ilə əlaqədar keçirilən tədbirlərin içərisində xüsusi yeri olan layihələrdən biri də bugün toplaşdığımız ən yaxşı təqdimat layihəsi hesab oluna bilər. Təhsil Nazirliyi tərəfindən hər il onlarla, yüzlərlə müsabiqələr keçirilir, amma bu müsabiqənin özünə məxsusluğu ilk növbədə onun məzmunu, ilk növbədə onun Azərbaycan gənclərinə, uşaqlarına, məktəblilərinə layiqli bir davamçı olmaq, bir imkan yaradan müsabiqədir. Düşünürəm ki, nə qədər bu millət, bu xalq yaşayacaqsa, ulu öndərin həmişə onların qəlbində yaşayacaq. Beləliklə, birinci yerə layiq görülmüş şagirdlərini səhnəyə dəvət olunur. Heydər Əliyev gənclərin ilham mənbəyidir mövzusunu seçmişdim. Belə bir mövzuda ikinci yeri qazandığım üçün çox fəxr edirəm. Ulu öndər Heydər Əliyevlə bağlı keçirilmiş müsabiqədə birinciliyi əldə etmək mənim üçün uğurdan ötə bir uğurdur. Mən çox xoşbəxtəm ki, Ulu öndər Heydər Əliyevlə bağlı olan bu təqdimatda qaliblərdən biri oldum. Bu gün mənim həyatımda unudulmaz bir gün olaraq qalacaq, çünki mənim üçün əl çatmaz görünən xəyallarımdan birinə çatdım və ümid edirəm ki, bundan sonra da qarşımdakı məqsədlərimi reallaşdıra biləcəm.